Axşamınız xeyir, efirdə həftəyə baxış proqramıdır. Ötən həftə Azərbaycan ilə Qırğız Respublikası arasında iki tərəfli strateji müttəfiqlik münasibətlərinin əsası qoyuldu. 10 dokumentov, среди которых я бы особо отметил 2. 10 sənəd imzalanıb. Mən onların arasında ikisini, strateji tərəfdaşlıq haqqında bəyannaməni və dövlətlər arası şuranın yaradılması haqqında memorandumu xüsusi vurğulamaq istərdim. Hər iki sənəd bizim münasibətlərin xarakterini və formasını əsasən qabaqçadan müəyyən edəcək. Strateji tərəfdaşlıq qarşılıqlı fəaliyyətin yüksək səviyyəsidir və bizi məhz strateji xarakterli əməkdaşlığa köklüyür. Biz dövlətlər arası Şura çərçivəsində həm iki tərəfli gündəliyə aid məsələləri, həm də regional və beynəlxalq problemləri daha effektli və fəal sürətdə müntəzəm müzakirə edəcəyik. Qırğızistan Respublikası ölkədə investisiya mühitinin maksimum yaxşılaşdırmaq üçün islahatlar aparır və Azərbaycan şirkətlərini investisiya yatırmağa dəvət edir. Azərbaycan Prezidenti Qırğızistanda aparılan islahatları mükəmməl islahatlar adlandırdı. Prezidentin bu qiymətləndirməsi Azərbaycan şirkətləri üçün bir siqnaldır. Prezident İlham Əliyev Çinin qonşusu olan Qırğız Respublikası ilə Şərq-Qərb nəqliyyat dəhlizinin daha səmərəli fəaliyyəti üçün səyləri birləşdirməyin vacibliyini vurğuladı. Qırğızistanın enerji sektoru Azərbaycan şirkətləri üçün maraqlı ola bilər. Kənd təsərrüfatı sahəsində əməkdaşlığa dair isə artıq nazirlərə konkret tapşırıqlar da verilib. Bildiyimiz kimi, Qırğızistan prezidenti enerji infrastrukturu məsələləri ilə çox fəal məşğul olur. Fikrimcə, Qırğızistan iqtisadiyyatının bu sektoru Azərbaycan şirkətlərinə maraqlı olardı. Bizim şirkətlərimizin müasir enerji müəssisələrinin, elektrik stansiyalarının, o cümlədən istilik elektrik stansiyalarının yaradılmasında müəyyən təcrübəsi var. Fikrimcə, burada səylərin birləşdirilməsinə və Azərbaycanın investisiya potensialına çox ehtiyac olardı. Biz əlbəttə ticari-iqtisadi münasibətlər məsələləri ilə yanaşı, kənd təsərrüfatı ilə bağlı məsələləri də müzakirə etdik. Burada müvafiq nazirlərə konkret tapşırıqlar verdik. Fikrimcə, Azərbaycanın Kənd Təsərrüfatı Nazirliyinin nümayəndə heyəti prezidentlərin tapşırıqlarının əməli surətdə yerinə yetirilməsi məqsədi ilə yerində iş aparmaq üçün yaxın vaxtlarda Qırğızistana səfər edəcək. Ötən həftə Şuşada dünya azərbaycanlılarının qurultayında çıxışı zamanı Prezident İlham Əliyev Azərbaycan-Ermənistan münasibətlərinin nizamlanmasına dair iki mənalı yozulması mümkün olmayan təhdidlərə adekvat cavabı simmetrik reaksiyanı ehtiva edən bəyanat verdi. Əgər Azərbaycanın ərazi bütövlüyü tanınmasa, Ermənistanın da ərazi bütövlüyü bizim tərəfimizdən tanınmayacaq. Bir qədər əvvəl Prezident Azərbaycanın tələb etdiyi nəqliyyat kommunikasiyası açılmasa, başqa kommunikasiyalarda işləməyəcək bəyanatını vermişdi. Bu, Prezident İlham Əliyevin Ermənistandakı revanşistlərə simmetrik cavabıdır. Yəni, cavab təhdidə adekvatdır, ifrat qüvvə tətbiqini nəzərdə tutmur. Hal-hazırda Xarici İşlər Nazirləri, iki ölkənin nazirlikləri, işçi qrupları formalaşdırır və hesab edirəm ki, yaxın gələcəkdə konkret danışıqlara başlamaq lazımdır və danışıqları çox uzatmaq lazım deyil. Çünki məhz 5 prinsip əsasında sülh müqaviləsi imzalanacaq. Ona görə müqavilənin mətni tezliklə hazırlana bilər, imzalana bilər və beləliklə Ermənistanla Azərbaycan arasında əlaqələr, o cümlədən diplomatik əlaqələr yaradıla bilər. Və bu təklifi irəli sürməklə bir daha biz xoş niyyətimizi göstəririk və yenə də deyirəm, uzaq görənlik göstəririk. Və Ermənistanda hərdən bir baş qaldıran revanşist qüvvələr bilməlidirlər ki, bu Ermənistan üçün yeganə çıxış yoludur və bəlkə də son şansıdır. Əgər bundan imtina etsələr, onda biz də Ermənistanın ərazi bütövlüyünü tanımayacağıq, bunu rəsmən bəyan edəcəyik. Və
ikinci Qarabağ müharibəsinin nəticələrini nəzərə alaraq Ermənistan tərəfi yaxşı başa düşməlidir ki, bu addım nəyə gətirib çıxaracaq. Prezidentin ərazi bütövlüyünün qarşılıqlı tanınmasının yenidən tanınmamasının yenidən müharibəyə yol açacağına işarə etməsi də tarixin və beynəlxalq hüququn məntiqinə söykənir. Qonşunun ərazi bütövlüyünü tanımamaq qonşu üçün təcavüz təhdidi yaradır və dinc yanaşı yaşama prinsipinə ziddir. Ermənistanın baş naziri Prezident İlham Əliyevin bu xəbərdarlığını real qəbul edir. Bir qədər sonra Paşinyanın üzərində ətraflı dayanacağımız sözləri göstərir ki, Ermənistanın baş naziri Prezident İlham Əliyevin bu xəbərdarlığından doğan təhlükəni real hesab edərək öz növbəsində erməni revanşistlərə xəbərdarlıq edir ki, bu Ermənistanın da itirilməsinə səbəb ola bilər. Odur ki, deyə bilərik ki, Azərbaycan prezidentinin tətbiq etdiyi Ermənistandan gələn təzyiq və təhdidlərə simmetrik reaksiya siyasəti öz müsbət nəticələrini verməkdədir. Bu həm də ötən 3 həftə ərzində Brüssel və Moskvada aparılmış danışıqların pərdə arxasında kimin hansı gücə malik olması haqda mühakimə yürütməyə imkan yaradır. Aprelin 6-sında Avropa İttifaqının vasitəçiliyi ilə Azərbaycan Prezidenti ilə Ermənistanın baş nazirinin Brüsseldə keçirilmiş görüşünün təsiri ilə hadisələr artıq 2 həftədir ki, davam edir və yola saldığımız həftə də nizamlama kontekstində aktivlik müşahidə olundu. Ötən həftə həm Moskva, həm də Brüssel təmsilçiləri tərəflərlə fəal təmaslarda oldular. Nikol Paşinyanın Moskva səfəri ərəfəsində Avropa İttifaqı Şurasının prezidenti Charles Michel Ermənistanın baş naziri ilə telefonla danışdı və bundan sonra Moskva danışıqlarının az qala gedişi zamanı məlumat yayaraq Nikol Paşinyanı dəstəklədiklərini bəyan etdi. Nikol Paşinyanın Moskva səfərinin gedişi, görüşlər, imzalanan sənədlər və artıq qeyd etdiyimiz kimi görüşlər ərəfəsində və sonra Charles Michel ilə telefon danışığı və Michelin Ermənistanın baş nazirini dəstəkləmələri haqda davamlı məlumat yayması belə bir nəticə çıxarmağa imkan verir ki, Brüssel və Moskva Ermənistana daha çox təsir uğrunda rəqabət aparırlar. Diplomatik mübarizənin bu mərhələsinin əsas məqamı məhz budur. Azərbaycan Brüssel danışıqlarından razıdır. Ermənistan baş naziri də bu danışıqların nəticələrinə etiraz etmir, daha doğrusu edə bilmir. Amma Brüssel danışıqları revanşistləri və aqressiv radikalları hərəkətə gətirib. Bu məqam Nikol Paşinyanın mövqeyini zəiflədə bildiyi üçün Charles Michel Nikol Paşinyana əlavə dəstək nümayiş etdirməyi vacib sayaraq Moskva görüşü ərəfəsi əlavə telefon danışığı apardı. Nikol Paşinyanın Moskva danışıqları ilə eyni gündə Avropa İttifaqının Cənubi Qafqaz üzrə xüsusi nümayəndəsi Toivo Kların rəhbərliyi etdiyi nümayəndə heyəti regiona səfər etdi. Belə görünür ki, Avropa İttifaqı Brüsseldə əldə etdiyi uğuru heç bir halda əldən vermək niyyətində deyil. Prezident İlham Əliyev Brüssel görüşünün nəticələrindən çox razıdır. Sitat, çox konstruktiv, yaxşı nəticələri və nailiyyətləri olan 3 tərəfli görüşdən sonra artıq 2 həftə keçib. Səylərinə bizə çox mühüm məsələləri müzakirə etmək və normallaşma prosesinin başlanğıcı ilə bağlı razılığa gəlmək imkanı verən abhava yaratdığına görə Prezident Charles Michel'ə minnətdarlığımı çatdırmağı sizdən xahiş edirəm. Düşünürəm ki, bu başlanğıc nöqtəsi idi. Çünki biz sərhəd üzrə komissiyaların və eyni zamanda sülh sazişi üzrə işçi qrupunun yaradılması barədə razılığa gəldik. Statın sonu. Prezidentin Brüssel danışıqlarından razı qaldığı üçüncü məqam Ermənistan rəhbərliyinin rəsmən 5 baza prinsipi qəbul etməsi olub. Ermənistanın baş naziri də normallaşma prosesi və Ermənistanın Azərbaycanın irəli sürdüyü 5 prinsipi qəbul etməsi barədə açıq şəkildə danışdı. Bu, prosesdə həqiqətən də daha bir dönüş nöqtəsidir. Beləliklə, Azərbaycan prezidenti Brüssel danışıqlarının 3 nəticəsindən razıdır. Bunlar
sərhəd üzrə komissiyaların yaradılmasına dair razılaşmanın sürətləndirilməsi, sülh sazişi üzrə işçi qrupların yaradılmasına dair anlaşma, Ermənistan tərəfinin Azərbaycanın təklif etdiyi 5 prinsipi qəbul etməsidir. Prezident İlham Əliyev Brüssel danışıqların əhəmiyyətini xüsusi vurğulayaraq savaşın bitməsindən sonra nizamlamaya dair səylərin məhz aprelin 6-sından rəsmi nöqtəsi olduğunu diqqətə çatdırdı. Biz bununla bağlı əvvəllər də danışırdıq və bildiyiniz kimi İkinci Qarabağ müharibəsinin bitməsindən sonra Azərbaycanın mövqeyi həmişə ondan ibarət idi ki, biz sülh sazişi ilə bağlı danışıqlara başlamalıyıq. Hesab edirəm ki, rəsmi başlanğıc nöqtəsi aprelin 6-sında Brüsseldə baş tutdu. O vaxtdan bəri biz işləyirdik, Xarici İşlər Nazirliyi çalışırdı və mənim administrasiyam sizin komandanızla təmasda idi və biz razılaşdığımız kimi başlamağa hazırıq. Hesab edirəm ki, bu irəliləyişi davam etdirməyimiz və hər iki tərəfin razılaşmalara riayət etməsi mühüm əhəmiyyət kəsb edir. Ancaq Ermənistanın reaksiyasız buraxdığı vacib istiqamətlər də var. Məsələn, Naxçıvanla kommunikasiyalar məsələsi. Bu məsələ üzrə Ermənistan tərəfi konstruktivlik nümayiş etdirmir. Ermənistan tərəfi ilə aydınlaşdırılmasına ehtiyac olan məsələlərdən biri də Azərbaycanla və Naxçıvan Muxtar Respublikası ilə kommunikasiyalar məsələsidir. Mən həm dəmir yolunu, həm də avtomobil yolunu nəzərdə tuturam. Çünki dəmir yolu ilə bağlı mən Prezident Mişelə məlumat verdim ki, biz dəmir yolunun Azərbaycan ərazisində 100 kilometrdən artıq 60 kilometrlik hissəsini tikmişik və tikintini gələn il tamamlayacağıq. Lakin əsaslar olsun ki, Ermənistanda onlar heç bu işin texniki-iqtisadi əsaslandırılmasına başlamayıblar. Bu da prosesin ləngiyə bilməsini göstərir. Avtomobil yoluna gəldikdə Azərbaycan tərəfindən fəal tikinti işləri gedir və yolun böyük hissəsi artıq inşa olunub. Biz həmçinin ümid edirik ki, yəqin ki, növbəti ilin sonuna kimi avtomagistralı Ermənistan sərhədinə çatdıracağıq. Lakin təəssüf ki, Brüssel görüşü zamanı Ermənistanın baş naziri coğrafi koordinatları qeyd etməmişdir. Mən fevralın 4-də videokonferans vasitəsilə keçirilən görüşdə bu məsələni qaldırdım, lakin cavab olmadı. Aprelin 6-sında mən yenidən yolun coğrafi koordinatların təqdim edilməsini istədim, lakin cavab olmadı. Ümidvaram ki, tezliklə onu əldə edəcəyik. Prezident İlham Əliyev əldə olunmuş razılaşmaların və rəsmi bəyanatların hüquqi qüvvə qazanması üçün addımlar atılmasının vacibliyini qeyd etdi və bu işdə şəxsən Prezident Charles Michelin imkanlarını yüksək qiymətləndirdi. İndi hər iki tərəfin bu rəsmi açıqlamasından sonra biz ciddiyyətimizi masa üzərində sübuta yetirməliyik. Burada biz Avropa İttifaqının, xüsusilə də artıq prosesə dərindən cəlb olunmuş Prezident Charles Michelin səylərinə çox ümid edirik. O artıq prosesə çox yaxşı bələddir. Düşünürəm ki, bu uğurlu danışıqlar üçün çox ümid verici mühit yaradır. Avropa İttifaqının fəallığı Prezident Charles Michelin Rusiya Prezidenti Vladimir Putin ilə telefon danışığı ilə davam etdirildi. Telefon danışığından belə görünür ki, Brüssel və Moskva bazı məsələlərdə həmrəydilər. Yəni, aralarında ciddi ziddiyyət yoxdur. Məsələn, belə görünür ki, Moskva və Brüssel Vladimir Putin və Charles Michelin tərəflərlə indiyə qədər keçirdikləri görüşlərin nəticələrini qəbul edir. 10 noyabr 2020-ci il, 11 yanvar və 26 noyabr 2021-ci il bəyanatlarında nəzərdə tutulmuş prinsiplərin ardıcıllıqla yerinə yetirilməsinin vacibliyini də yenə hər iki tərəf qəbul edir. Nəticədə hər iki tərəf, hər iki vasitəsi aşağıdakı 3 istiqamətdə prosesin başlanmasına dair ortaq mövqəyə malikdirlər. 1. İqtisadi və nəqliyyat əlaqələrinin reallaşdırılması üzrə layihələr.
İkinci sərhədlərin delimitasiyası prosesinin işə salınması və üçüncü iki ölkə arasında sülh müqaviləsinin hazırlanmasına dair danışıqların başlanması. Beləliklə, Brüsseldə əldə olunmuş razılıqların Vladimir Putin, Charles Michel danışıqlarında da təsdiqləndiyini, tərəflərin prinsiplər və istiqamətlər üzrə təqribən eyni mövqeydən çıxış etdiklərini deyə bilərik. Yalnız kimin bu üç istiqamətdə prosesə hansı alətlər, yəni iqtisadi, hərbi və s. alətlərlə vasitəsilə təsir etməsində fərqlər ola bilər. Artıq demək olar ki, nizamlama prosesində iştirak edən dörd tərəf, Rusiya, Avropa İttifaqı, Azərbaycan və Ermənistan 6 real məsələ üzrə eyni mövqeydədirlər və dörd tərəfin qəbul etdiyi məqamlar bunlardır. Vladimir Putin və Charles Michelin tərəflərlə indiyə qədər keçirdikləri görüşlərin nəticələri 10 noyabr 2020-ci il, 11 yanvar 26 və 26 noyabr 21-ci il bəyanatlarında nəzərdə tutulmuş prinsiplərin ardıcıllıqla yerinə yetirilməsinin vacibliyi, sülh sazişinin iqtisadi və nəqliyyat əlaqələrinin reallaşdırılması üzrə işlərə başlanması, sərhədlərin delimitasiyası prosesinin işə salınması, iki ölkə arasında sülh müqaviləsinin hazırlanmasına dair danışıqların başlanması, danışıqların 5 baza prinsip üzrə aparılması. Beləliklə, 4 tərəfin qəbul etdiyi bu 6 məqam real vəziyyətə təsir edəcək əsas məqamlardır. Onlar nizamlamanın beynəlxalq siyasi atmosferini, beynəlxalq siyasi legitimliyini, nizamlamanın əsas istiqamətlərini və baza prinsiplərini müəyyənləşdirir. Məhz bu 6 məqam nizamlamanı mümkün edən real həyatda əks olunacaq maddi, əl ilə toxunula biləcək vəziyyəti yaradacaq. Yerdə qalan bütün məsələlər bu 6 məqamın təsiri altında mövcud olacaq və yaxud da ümumiyyətlə mövcud olmayacaq. Və bu məsələdə siyasi bəyanatlarla real həyatda əksini tapacaq bu 6 məqam arasında fərqi görmək lazımdır. Nəhayət 4 tərəfin razılaşdığı işə salınan proseslər sırasında Dağlıq Qarabağ məsələsi yoxdur. Yəni, bu qeyd etdiyimiz 6 real həyata keçiriləcək prosesdə Dağlıq Qarabağ məsələsi yoxdur. Bəyanatlarda Dağlıq Qarabağ ifadəsi səslənə bilər, amma real görüləcək işlərin sırasında Dağlıq Qarabağa aid olan və yaxud Xankəndinin erməni icmasına aid olan bir məsələ reallıqda yoxdur. Dağlıq Qarabağ ifadəsi yalnız bir tərəfli qaydada, siyasi ritorikada işlənməkdə davam edir və de-facto təsir gücünə malik deyil. Vladimir Putinin Nikol Paşinyanla görüşündən verilən məlumata əsasən belə nəticəyə gəlmək mümkündür ki, Rusiya vasitəçi olaraq mövqeyini gücləndirməyə çalışır. Ancaq belə görünür ki, bu rəqabət prosesin ana xəttinə mani olmayacaq. Yəni, belə görünür ki, rəqabət zamanı danışıqlara mani olmaq deyil, əksinə daha effektli vasitəçi olmaq uğrunda mübarizə gedir və daha effektli vasitəçi olmaq metodu əsas yanaşmadır. Məsələn, Nikol Paşinyanın Moskvada Vladimir Putinlə görüşünün nəticələrinə əsasən deyə bilərik ki, Brüssel səfərində əldə olunmuş 4 anlaşma Moskvada da birbaşa təsdiq olundu. Nikol Paşinyanla Vladimir Putinin görüşündə baş nazirlərin müavinlərindən ibarət 3 tərəfli komissiyanın fəaliyyətinin aktivləşməsi haqqında qərar qəbul edildi. Bundan sonra Ermənistan və Rusiyanın baş nazirlərinin müavinləri Miger Grigoryan və Aleksey Averçuk Moskvada görüşərək 3 tərəfli komissiyanın mandatına aid olan Cənubi Qafqaz regionunda nəqliyyat kommunikasiyaların bərpası məsələsini də müzakirə etdilər. Beləliklə, çıxan nəticələr ondan ibarətdir ki, 1. Brüsseldə qəbul olunmuş qərarlar Moskvada təsdiqləndi. 2. Moskva vasitəçilik missiyasının effektivlik səviyyəsini qaldıraraq kommunikasiyaların açılması üzrə 3 tərəfli komissiyanı aktivləşdirmək niyyətini elan etdi və ilk addım kimi Moskvada Miger Grigoryanla Averçukun görüşü keçirildi. Yeri gəlmişkən, Avropa İttifaqının
Cənubi Qafqaz üzrə xüsusi nümayəndəsi Toyva Klar da üç tərəfli işçi qrupun Azərbaycan və Ermənistandan olan üzvləri ilə danışıqlar apardı və nəticələri müsbət qiymətləndirdi. Bu, Moskva ilə Brüssel arasında konstruktiv rəqabətə dəlalət edən bir işarədir, təzahürdür. Bu baxımdan Rusiya prezidenti ilə Ermənistanın baş nazirinin görüşü Brüssel danışıqlarının təsdiqlənməsi və daha da irəli aparılması, əməkdaşlığın dərinləşdirilməsi, Brüssel ilə Moskva arasında konstruktiv rəqabət kimi formulə edilə bilər. Belə görünür ki, Moskva və Brüssel Cənubi Qafqazda toqquşmaq, üz-üzə gəlmək deyil, dolayısıyla əməkdaşlıq etmək, daha effektli vasitəçilik uğrunda konstruktiv rəqabət siyasəti yürütməyə meyillidirlər. Moskva görüşündən sonra təfərrüatlara varmayan Ermənistanın baş naziri kommunikasiyalarla bağlı bəyanat verərək dedi, sitat, bu məsələdə bizim Rusiya ilə mövqeylərimiz eynidir. Paşinyanın ən qısa müddətdə şərqlə qərbi Ermənistan ərazisindən birləşdirəcək dəmir və avtomobil yollarının tikintisinə başlamağa hazır olduğunu elan etdi. Paşinyan Azərbaycanın şərq rayonları ilə Naxçıvan arasında kommunikasiya ifadəsinin əvəzində şərqlə qərb arasında ifadəsini işlətdi. Charles Michel Paşinyanın Moskva səfərindən əvvəl olduğu kimi səfərdən sonra da telefonla onunla danışaraq 6 aprel Brüssel danışıqlarında əldə olunmuş razılaşmaların həyata keçirilməsi prosesi ilə bağlı müzakirə apardı. Ermənistan baş nazirinin ofisinin yaydığı məlumatda məhz bu ifadələr qeyd edilib. Əldə olunmuş razılaşmaların həyata keçirilməsi prosesi ilə bağlı müzakirə. Yəni, bir qədər üstü örtülü şəkildə əldə olunmuş razılaşmalara dair prosesin aparıldığına işarə edilir. Charles Michel prosesə dəstəyini bir daha ifadə edib. Beləliklə, ötən iki həftə ərzində Avropa İttifaqının Azərbaycan-Ermənistan münasibətlərinin nizamlanmasında yüksək aktivliyini müşahidə etdik. Charles Michel, Nikol Paşinyanın Rusiya prezidenti ilə görüşü ərəfəsində və görüşdən sonra onunla telefonla danışaraq Avropa İttifaqının dəstəyini ifadə etdi. Charles Michel Rusiya prezidenti ilə də telefonla danışdı. Avropa İttifaqının xüsusi nümayəndəsi Toyvi Klar Azərbaycan və Ermənistana səfər edərək nizamlamada maksimum maraqlı olduğunu nümayiş etdirdi. Ermənistanda revanşistlər, faşist ideologiyasının daşıyıcıları, Cənubi Qafqazda sülhün bərqərar olmasının əleyhdarları Xankəndindəki separatçı elementlərlə əlbir şəkildə Azərbaycan-Ermənistan münasibətlərinin nizamlanmasına qarşı çıxırlar. Əhəmiyyətli siyasi dəstəyə malik olmayan bu qrup Azərbaycanın ərazi bütövlüyünü tanımamağa, Azərbaycan ərazisində separatizmi dəstəkləməyə, Azərbaycana qarşı yeni müharibəyə çağırış edirlər. Ermənistanın baş naziri Nikol Paşinyan isə bu çağırışlara cavab olaraq deyib ki, bizim qısa müddətli, orta müddətli və uzun müddətli planımız ondan ibarətdir ki, ermənilərin özlərini arsaqlı, Qarabağlı və erməni hesab etmələri üçün şərait yaradaq. Paşinyanın bu sözlərindən belə nəticə çıxır ki, Xankəndinin erməni əhalisi özünü erməni hesab etməklə yanaşı Qarabağlı da hesab etməli, deməli Azərbaycan vətəndaşı olmaqla barışmalıdır. Nikol Paşinyan revanşist separatistlərin pafoslu çağırışlarını tost adlandıraraq deyib, Ermənistan hökumətinin müharibənin başlanmasına, regionun ermənilərdən təmizlənəcəyinə səbəb olacaq bu tostları qəbul etməsini istəyən qüvvələr Qarabağı təhvil veriblər. İndi Ermənistan Respublikasını təhvil vermək istəyirlər. Sülh gündəliyindən diqqətimizi yayındıran təxribatçı bəyanatlara yol verə bilmərik. Ona görə ki, məhz sülh gündəliyi Ermənistanın gələcəyini təmin edəcək. Statın sonu. Paşinyanın bu mövqeyi Prezident İlham Əliyevin artıq təqdim etdiyimiz Şuşadan verdiyi bəyanatla üst-üstə düşür. Azərbaycan Prezidenti erməni revanşistlərə xəbərdarlıq edərək 44 günlük müharibəni xatırlatmışdı. Nikol Paşinyan da məhz bu tezisdən çıxış edərək Azərbaycanla sülhə gedilməzsə
nəinki Qarabağda erməni qalmayacağını, hətta Ermənistanın özünün də mövcudluğunun şübhə altına düşəcəyini bəyan etdi. Belə görünür ki, Nikol Paşinyan Prezident İlham Əliyevin xəbərdarlığını qəbul edib və onun bir qədər əvvəl təqdim etdiyimiz çıxışı Azərbaycan Prezidentinin xəbərdarlığının real olduğunu təsdiqləməsidir. Belə, bugünlük bu qədər. Sağ olun, növbəti görüşədək.